Innal hamdalillah nahmaduhu wa nasta'inuhu wa nastaghfiruh wa na'udhu billahi min shururi anfusina wa min sayyiati a'malina man yahdihillahu fala mudilla lahu wa man yudlil fala hadiya lahu wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika lahu wa ashhadu anna Muhammadan 'abduhu wa rasuluhu amma ba'd buyun Allah'ın izniyle üç esas kitabının şerhinden 8. derse başlıyoruz Və keçən dəfəki dərslə artıq üç əsasın nə olduğunu öyrənmişdik və bu üç əsasın birinci əsası olan Rəbbin kimdir sualına cavab cavaba başlamışıq. Və indi isə onun davamı gəlir. Qaləl müsennifü rəhimehullah, məllif Allah ona rəhmət etsin demişdir. Fəizə qīlə ləkə bima'raftə rabbək Və əgər səndən soruşulsa ki, sənə değilsə ki, Rəbbini nə ilə tanıdın? Faqul bi ayatihi və məxluqati. Dey ayətləri ilə, ayələri ilə və məxluqları ilə. Yəni ayələri və məxluqları, yaratdıqları vasitəsi ilə. Və min ayatihi el-leylu və n-naharu və şemsu və qəmr. Ayələrindən gecə, gündüz, günəş Ay. Yəni bunları göstərməyə olar. "Və onun məxluqlarıdır səmavlər 7 və yerlər 7 və onlarda və onların arasında olanlar." Məxluqlarından isə Allah yaratdıqlarından isə göyləri, 7 göyü, 7 yeri və onlarda və onların arasında olan məxluqları misal çəkmək olar. Və dəlilü qəulu təala və min ayatihi ləylu vən nəharu vəşşamsu vəl qəmar la təsjudu lişşəmsi vələ lqəmar vəşjudu lillahi ləzî xələqəhun in kuntum iyyəh ta'budun bu budur dəlil də Allah təalanın Fussilet 37-ci ayədə buyurduğudur ki onun ayələrindən gecə gündüz günəş və aydır Nə günəşə, nə də aya səcdə etməyin. Onları yaradan Allah'a səcdə edin, əgər doğrudan da ona ibadət edirsinizsə. Əş-Şərh və şeyx burada şərhlə başlayaq deyir ki, bu yuxarıda oxuduqlarımız müəllifin, yəni Şeyx Muhammed ibn Abdülvahabın Allah ona rəhmet etsin sözləridir. İndi isə kitabın şərhləcisi Şeyh Übeyd el-Cəbiri al Allah onu qorusun şərhlə başlayaraq deyir: "Bimə arəftə rabbək. Rəbbini nə ilə tanıdın? Nə vasitəsi ilə tanıdın? Ey, Əy bi ayyi şeyin ta'rafta alayhi vəstədlalta alayhi annahu ilahukə və xaliqukə və seydukə və, və rabbukə." Rəbbini necə ilə tanıdın? Yəni hansı şeylərən onula tanış oldun? Hansı şeylər, hansı şeyləri dəlil gətirdin ki, sənin ilahın, səni yaradan, sənin seyidin, sənin Rəbbin məhz odur, Allahdır. Yəni bunu necə bildin? Ləbuddə min ədillətin və bərəhən. Bu barədə dəlillər olmalı, burxanlar olmalı. Və qad nasabəllahu əzza və cəllə fi kitabihə minəl ədilləti vəl bərəhini alə vahdaniyyatihə ma qamat bihi l hujjat aləl ibad. Vəllahu təala öz kitabında kifayət qədər, yəni qullarına hüccət qaldacaq qədər dəlillər və burhanlar gətirmişdi Allahın təkliyi barədə. Allahın təkliyinə dəlalət edən bir çox dəlillər və burhanlar ə Qurani-Kərimdə zikr etmişdi. Və o, "Ənəhu l-mustahiqqu vahdahu l-ibadə" və özünün təkliyinə aid və həmçinin yalnız onun ibadətə haqqı olduğuna aid dəlillər zikr etmişdi. Və gəət bəhadihi l-rusulu alayhimussalatü vəs-salam və abanuhu l-ibadə haqqə l-beyan. Və bu dəlillər və burxanlarla kim gəlib Allahın elçiləri gəlib və Allahın qulları üçün bu dəlilləri, bu burhanları açıq aydın bir bəyanla bəyan etmişdilər. Fə qul araftuhu bi ayatihi. Əyayətü cəm ayə və o, dilində əl aləmə. Sura deyir ki, de mən onu, yəni mən Rəbbimi ayələri ilə tanıdım. Ayələr Yəni ayə sözünün cəmidir və ayə sözü də ərəb dili lüğətində əlamət deməkdir. Wa ayatullahi salasatu asnaf. Və Allahın ayələri 3 qismə bölünür, 3 sinifdir. Ayatun munazzalatu ala rusul. 1-ci qism elçilərə endirilmiş ayələr. وهي وحيه الذي اوحى أَوحَ اوحاه الله الى كل رسول وامره ان يبلغه قومه. Bu hansı ayələrdir? Yəni hamımızın bildiyi ayələrdir ki, Allah Taala onları öz elçilərinə vahy edib və onlara əmr eliyib ki, bu ayələri öz qövmlərinə çatdırsınlar. Wa min al-ayat al-munazzalat masalan al-Quran və Taurat və Zəbur və İncil və səhifə Musa və səhifə İbrahim və digər dəliklər məmə ləmsə Allahu əzə və cəll və Allahın bu növ bu qism ayələrindən, yəni endirilmiş olan ayələrinə misal Quran, Tüvrət, Zəbur, İncil, Musanın ə, səhifələri, İbrahimin səhifələri və Allahın bizə adını bildirmədiyi başqa vəhyləri misal çəkmək olar. 2-ci qism ayatun afaqiyya ou ufuqiyya makhluqa ufuqi yəni ufuqda olan məxluq olan yaradılmış olan ayələr 1-ci qism hansı ayələr idi? Allahın endirdiyi vəhyi olan ayələr idi. 2-ci isə Allahın yarattdığı, yəni ufuqda, üfüqlərdə gördüyümüz ayələrdir, əlamətlərdir. Min və və minhə səmavat və ərd və şəms və qəmr və ma müşahidə fi lkəun minhə. Bu ayələrdə ayələrlə də göyləri və yeri, günəşi və və ayı, həmçinin bu kövündə, bu dünyada müşahidə etdiyimiz, gördüyümüz başqa ayələri misal çəkmək olar. Bu oldu ikinci növ, nə? ufqda olan görünən ayələr. Mənda hasən min ayetir-rəbb-i dallət alə vahdaniyyətih fi rububiyyətih və ulūhiyyətih və əsmāihi və sifātih. Məşayx deyir ki, biz artıq Allahın təkliyinə həm rububiyyətində, həm rəbb olmağında, həm ulūhiyyətində, yəni hə ibadətə layiq olmasında. Həmçinin də adlarında və sifətlərində Allahın tək olmasına dəlalet edən iki qism ayətlər barədə danışdıq. Birinci endirilmiş ayələr, yəni vəhyi olan ayələr, ikinci isə üfüqdə gördüyümüz üfüqi ayələr. Ayat-un-nefsiyye 3-cü qism 3-cü növ ayətlər isə nəfsî ayələrdir. Nəfsî ayələr buna deyilir: "Vahiyyə ma yalhuzuhu l-insanu fi nəfsihî min 'acîbi sun'illahə azza va cəll." Nəfsî diləndə nə nəzərdə tutulur? İnsanın öz içində hiss etdiyi Allahın Yəni yaratdığı, yəni Allahın yarattdığı ayələrdir. Yəni insan bu ayələri nə bu nə vəhid ki oxusun, nə yəni Allahın endirdiyi kitabdakı ayələr deyil, nə də ki gözlə görünən deyil. İnsan öz içində hiss etdiyi ayələrdir. Allah təala buyurur: "Və fi anfusikum afəlatubsirun?" Bu Zariyat surəsi 21-ci ayədən hissəsidir ki, deyir ki, sizin içinizdə də, sizin özünüzdə də mə'rəs görmürsünüzmü? Və başqa ayədə deyir ki, "Sənurihim ayati na fil afaqi və fi anfusihim." Fussilet 53. Deyir ki, biz onlara həm üfüqlərdə, həm də öz özlərində, yəni öz içlərində ayələrimizi göstərəcək. Aydındır? Burda nə başa düşülür? Yəni insanın özünün yaradılmasında, özündə də yaşamasında, hərəkət etməsində vəsait özündə də nə var? Allahın ayətləri, Allahın əlamətləri var. Fa'rafna an ayati rəbbid-dallati الداله على وحدانيته ثلاثه اصناف وارتيق bildik ki Allah'ın tekliyinə dəlalət eliyən ayələr 3 qismdir. Vahiy al-awwal munazzala və bu geyr-məxluqə lianəhə kəlamu. 1-ci növ dediyimiz kimi endirilmiş ayələrdir və bu ayələr məxluq deyillər çünki onlar Allahın kəlamıdır. Allah kəlamı da bilirsiniz ki məxluq deyil. Əsani ufuqiyyah və ya ufukiyyah. 2-ci ufuqi və ya ərəbcə əfəqi deyilən ayələrdir. Yəni bizim üfüqlərdə gördüyümüz. Əs-salis ayatun nəfsiyyah. 3-cü isə nəfsi, yəni insanların, qulların özündə olan ayətlərdir. Lahadan iki sinfani məxluqan və 2-ci və 3-cü ə qismlər isə birinciyə fərqli olaraq məxluqlar Allah onları yaradıb. Faqul araftuhu bi ayatihi wa makhluqatihi. İndi keçirik məxluqlara. Yəni çünki ə, müəllif demişdi ki, ərsəndən sorsalar ki, Rəbbini nə ilə tanıdın? Dey ki, onun ayətləri və onun məxluqları ilə. Onun ayələrini bildik. Üç qismini də öyrəndik. İndi isə məxluqları. Al-haqiqə ən məxluqatlar daxilə qəbnə ayət. Dir həqiqətə əslində məxluqlar da ayətlərin içindədir. Yəni ora daxil olur. Və lakin bu min babı təkrarlar və lisə müqayirə. Bunu niyə görə ayır gətirir ayətləri və məxluqları halbuki məxluqlar da ayələrdəndir? Dir bu onların fərqli olduğunu bildirmək üçün yox, sadəcə təkrar üçün belə deyilib çünki hər bir məxluq ayədir çünki hər bir məxluq ayətdir Allahın əlamətidir ayətidir və əlaysa kullu ayətin məxluqan lakin hər bir ayə isə məxluq deyil bayaq dediyimiz kimi yəni Qurani-Kərim vəsayir Allahın kəlamı nədir məxluq deyil yəni bütün ayələr hər bir ayə məxluq deyil onlardan bəziləri məxluqdur bəziləri məxluq deyil bəyinəma ümum və xusus. Və bunların ikisinin arasında ayələrlə məxluqların arasında e, nə var? Ümum və xusus var. Yəni isaradir e, ki, "Əraftuhu bi ayatihi və məxluqatihi" min atf-il-xassə alal-aam. Bu kəlmə, bu cümlə e, mən onu, yəni Rəbbimi ayətləri və məxluqları ilə tanıdım. Burda nədir? Burda xüsusi olan söz ümumi olan sözə vav bağlayıcısı ilə bağlanır. Yəni bunlar ayətlər və məxluqlar ayrı-ayrı -ayr şeylər deyil. Məxluq sadəcə xüsusidir, ayət isə ümumdir. Yəni hər bir məxluq onsuz da ayətdir. Ayət ümumdür. Hamısı ayətdir. Aydındır? Ancaq o ayələrdən bəziləri məxluq olduğu üçün məxluq sözünü də ayə sözündən sonra gətirir. Fa kullu məxluqin ayə. Hər bir məxluq ayədir. Və leysə kullu ayən məxluqan, kəma qədəmnə. Və lakin hər bir ayət isə məxluq deyil, necə ki, yuxarıda qeyd olundu. Suma zəkəra şeyx minəl ayəti lattī hiya məxluqa. Surə şeyx müəllif məxluq olan ayələrdən bəzilərini zikr eləyir. Əşşəmsu vəl-qəməru vəl-lailu vən-naharu. Günaş, ay, gecə və gündüz. Bunlar Allahın bəzi ayələridir, bəzi məxluq olan ayələridir. Və istedəllə aləyha bi ayəti fussilat. V buna bu məxluqların Allahın ayələrindən olmasına Leyə bu məxluqlar vasitəsilə Allahı Allahı tanıdığımıza aid Fussilet surəsindəki ayəni dəlil gətirir. Və ayə qəulu təala və min ayatihi. Və bu Allahın bu kələmidir ki, onun ayələrindən ey minel əlamətə dallə təlah vahdaniyyətə. Onun ayələrinə, yəni nə? Yəni onun təkliyinə dəlalət edən əlamətlərdən. Əllil və nəhar və şəms və qəmr. Gecə, gündüz, günəş və aydır. Təxsisu hadihi al-arba' li'izamiha wa hiya abrazu al-ayat al-makhluqati al-mushahada. Vaniqrubu 4 dənə məxluqu xüsusiləşdirir, yəni bu 4-ünü gətirir, zikr edir, başqalarını yox, çünki onlar əzəmətlidirlər. Onlar Allahın ən bariz görünən məxluqlarıdır. Fəlil və nəharü, baynahuma ihtilafun tulan va qasra, zulmatan va nura. Və fi zalika ibra. İndi bu məxluqlar barədə, bu ayətlər barədə qısa olaraq danışır və deyir ki, gecə ilə gündüz arasında uzunluqda və qısalıqda fərq var. Həmçinin qaranlıqda və işıqda fərq var. Yəni biri uzun olur, biri ə, qısa olur və dəyişir. Biri zülmətdir, qaranlıqdır bilisə, işıqlıdır və bunda bir ibrət var. Kəma qala taala və huvallezələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələlələl və ya şükür etmək istəyənlər üçün gecəni və gündüzü bir-birinin ardınca gətirən odur. يطول هذا ويقصر هذا. Biri uzanır, biri isə qısalır. يأتي هذا ويذهب هذا. Biri gəlir, o biri isə gedir. والشمس ضياء النهار وسلطانه والقمر ضياء الليل وسلطانه. və Gecənin işığı və sultanı günəşdir. Daha doğrusu gündüzün işığı və sultanı günəşdir. Gecənin işığı və sultanı isə aydır. Yəni aydındır bu böyük ibrət var bu məxluqlarda və bu məxluqların hər biri Allahın təkliyinə dəlalət edən ən böyük ayələrdəndir və ordakı qələbəlikləri, ordakı əzəmətliliyi bizə şeyx qısa olaraq bildirir onların bəzi xüsusiyyətlərini qeyd etməklə. Və fi qavlihi taala la tasjudu liş-şamsi və la li-l-qamər. Fi təxsisin-nāhiə an is-sujūdi liş-şamsi və-l-qamər tanbīhun ilā anna ba'da-l-kuffāri kānū yasjudūna lehumā lima yaronu lima yaronu min azamha wa khasaisin wa khasais kull min kullihuma kulli der ki sonra ayenin davaminda Allah taala buyurur ki ne guneshe ne de aya secde etmeyin və deyir ki niyə görə məs günəşlən aya səcdə etməyin dedi çünki biz bilirik ki Allahdan başqa heç bir şeyə səcdə etmək olmaz lakin bu ayədə niyə görə məs gün günəşlən aya səcdə etməyin dedi burada bir işarə var ki bəzi kafirlər günəşə və aya səcdə edərdilər onlara ibadət edərdilər çünki onların əzəmətliyini görürdülər və hər birinin xüsusiyyətini xüsusiyyətlərinin görürdülər və onlara buna görə səcdə etdirdilər ibadət etdirdilər. və min xəsasis şəmş və qəmər mələhu dəxlu hətə fi nəbət və fi l-məd və l-cəzər. Və deyir ki, günəşin və ayın xüsusiyyətlərinin hətta bitkilərə belə aidiyyəti var. Hətta ə, yəni dənizdə, okeanda qabarma və çəkilməyə belə onların təsiri, yəni onların aidiyatı var, dəxli var. Aydındır? Yəni günəş və ay əzəmətli məxlublardır və təbiyyətdə Allah Taala elə yaradıb ki, bəzi təbiət hadisələrinə, bəzi yəni bitkilərə, bitkilərin bitməsinə, böyüməsinə, həmin kimi misal burada gətirir ki, dənizdə olan qabarma və çəkilməyə və s. onların əlaqəsi var. Fə bə'dül müşrikîn kənu yəscudûna lehuma. Və bəzi müşriklər günəşdən aya səcdə edərdilər. Ya qulû tə'âlâ la təscudû liş-şemsi və lâ li'l-qamari vəscudû li'llâhi ləzî xalaqahûn. İn kuntum iyyâhu ta'budûn. V o qru'dur Allâh təala buyurur ki, nə günəşə, nə də aya səcdə səcdə edin. Onları yaradan Allah'a səcdə edin, əgər doğrudan da ona ibadət edirsinizsə. Əs-sucudü yecbu an yekunə lillah. Səcdə yalnız Allah üçün edilməsi vacibdir. Vəs-sucudü yansarifü aksar ma yansarif ila el-hey'əti il el-ma'rufəti fi's-salə. Və səcdə deyəndə, səcdə edin deyəndə ə, bizim zehnimiz əsasən namazda namazın bir hissəsi olan səcdəyə gedir. Yəni o onu başa düşürük. Allahu wad'u's-seb'ati'l-a'za'i fil-ard. Və o səcdə də nədən ibarətdir? İnsanın 7 əzasının yerə qoyulmasından ibarətdir. Yəni heyəti belədir. Kəma qala sallallahu alayhi və sallam umirtu an asjuda ala seb'ati a'zam. Yəni ki peyğəmbər sallallahu alayhi və sallam buyurub ki 7 əza üzərində səcdə etməyə əmr olundum. Fəbəyyənə hələ onları bəyan edir ki, hansıdır o 7 üzv? 7 əza. Qala elcəhətu vəl-ənfəu vəl-kəffəni vər-rükbətəni və ətrāful və qadamayn. Bədir ki, alın və burun, 2 əl, 2 diz və və ayaqların ucları. و يعبر به عن الصلاه يعني بو سجلهن birinci mənasıdır ki hamımızın bildiyi namazda olan səcdə və ikinci mənasısı isə səcdə deyəndə bəzən namazın özü nəzərdə tutulur li'annahu ashraf arkanha çünki o namazın rükünlərindən ən şərəflisidir və lihaza qala sallallahu alayhi və sallam fi's sujud Ona görə də Peyğəmbər sallallahu alayhi və sallam səcdə barəsində deyib ki: "O ən məs sucudu fectehidu fi-ddua. Fa qamin an yustecabe lakum." Peyğəmbər sallallahu alayhi və sallam deyib ki, səcdəyə gəldiyidə isə səcdədə dua etməyə çalışın. Yəni duanı çoxaldın. Çox Çünki bu, yəni səcdədə edilən dua e, qəbul olunmağa daha yaxındır, daha haqlıdır. Ey həriyum bil isticab. Yəni qəbul olunması daha e, gözləniləndir, daha yaxındır. Və qavluhu in kuntum iyyahu ta'budun və ayənin sonunda deməsi ki, yəni deyir ki yalnız Allah'a səcdə edin, əgər ona ibadət edirsinizsə Əgər ona ibadət edirsinizsə, sənin mənası nədir? İdə kuntum sadiqin fi ibadətillah. Əgər siz Allah'a ibadətdə sadiqsinizsə, deyirsiniz ki, biz Allah'a ibadət edirik. Əgər sadiqsinizsə, doğrudan da Allah'ı ibadət edirsinizsə, onda Allahdan qeyrisinə səcdə etməyin. Fə la tescudu liş-şamsi və la lil-qamari vəsjudu lillahi lladhi xalaqahum. Bu halda, əgər doğru deyirsinizsə, ibadətə alay ibadətə sadiq nisinizsə onda nə günəşə nə də ayə səcdə edin yalnız Allahə səcdə edin hansı ki günəşi də ayı da o yaradı. Huma məxluqani musəxharan, leys <laughs> lehuma minəl ibadətə şey. Günəş də ay da Allahın yaratdığı, Allahın ram etdiyi, özünə tabe etdiyi, əmrindən tabe etdiyi məxluqlardır. Onların ibadətdən heç bir payı yoxdur. Və fil ayetə məlhazun aher. Bu ayədə başqa bir e, başqa bir diqqət yetiriləsi məqam var ki, o, anə müşrikilərünlərün ibadətləri. Mislüssadaqa vəl-həcc vəl-itq. Bu da odur ki, müşriklərin də bəzi ibadətləri var. Onlar da sədaqə verirlər, həcc eləyirlər, onlar da qul azad eləyirlər. Lakin ibadətləri nisət xalisə, bel müşterəka. Lakin onların ibadətləri Allaha xalis deyil, tək Allah üçün deyil. Şəriklidir. Vallahu la yaqbalu min al-ibadati illa ma kana khalisan. Allah isə yalnız xalis olan, yalnız Allah üçün olan ibadəti qəbul eləyir. Şərikli ibadəti qəbul eləmir. In kuntum iyyahu ta'budun fasjudu lahu huwa la tasjudu li ghayrihi. Vərsiz ibadətdə Sadiqsinizsə, yalnız Allah'a ibadat edəyənsinizsə, onda yalnız ona səcdə edin, başqasına səcdə etməyin. Sonra qala al-musannif rahimahullah. Demək bunun şərhi bitdi və müəllifin yeni sözlərinə keçirik. Qavluhu taala: "İnna rabbakumullahu allazi xalaqa's-semaawati vel-ardə fi sittati ayyam." ثُمَّ اسْتَوَى عَلَى الْعَرْشِ يَغْشَى اللَّيْلَ أَنَارَ يَطْلُبُهُ حَثِيثًا وَالشَّمْسُ وَالْقَمَرُ وَالنُّجُومُ مُسَخَّرَاتٌ بِأَمْرِهِ أَلَا لَهُ الْخَلْقُ وَالْأَمْرُ تَبَارَكَ اللَّهُ رَبُّ الْعَالَمِينَ سura müəllif başqa bir ayəyə gətirir və bu da Ərəf surəsi 54-cü ayədir ki Allah subhanahu wa taala buyurub şübhəsiz Sizin Rəbbəniz göyləri və yeri 6 günə yaradan, sonra isə əlşə yüksələn Allahdır. O gündüzü gecə ilə örtür. Onlar bir-birini sürətlə təqib edir, əvəzliyir. Günəşi, ayı və ulduzları öz əmri ilə tabə, öz əmri ilə tabə edilmişdir. Bu ayələr də nədir? Allahın yani ayələrinə, Allahın məxluqlarına e, yəni zikr eləyir, onları zikr eləyir. Və şərhtə də şeyx deyir ki, "İnna rabbakumullah". Ayənin başlanğıcı belə başlayır ki, həqiqətən sizin Rəbbiniz. Bəyyənnə mə'nə rəbbi qəblə qəlil. Biraz öncə deyir ki, Rəbb sözünün mənasını qeyd etmişik. Lakin fi'l-ayeti umurun caddat ataleyna, lem nubayinha hə salafa. Lakin bu ayədə bəzi şeylər var ki, bəzi məsələlər var ki, onları biz əvvəlcədən keçməmişik deyənə, yəni indi şeyx onları izah eləyəcək. Wa hiya ma nasab wa hiya ma nasabahu Allahu fi hadihi l-ayeti min al-adillati ala vahdaniyyatihi sa orju taammul hadhihi aladya hadhihi aladilla va bu da nədir bizim üçün yeni olan bu ayədə Allah Taala'nın öz təkliyinə dəlil olan bəzi məqamları burada qeyd eləməsidir bəzi dəlilləri qeyd eləməsidir və şeyx deyir ki buna diqqət diqqət eləyək alavlu yəni birinci dəlil Bu ayədə olan Allahın təkliyinə dəlalət edən dəlillərdən birincisi. Khalaqa's-samawati vel-ardı fi sittati ayyam. Və ya khalqus-samawati vel-ardı fi sittati ayyam. Xüsusda düzdür. Birinci dəlil Allahın göyləri və yeri 6 günə yaratması. Nədir? Onun təkliyinə dəlildir. Hadihi sittatu bu yinət bir mövzuun axtar o fi surati fussilat bu 6 gün yəni allahın e, göyləri və yeri 6 günə yaratması başqa bir quranda başqa bir yerdə də fussilat surəsində də bəyan olunub allah təala buyurub qul a innakum la takfuruna billezil xalqa al ardi fi yumin wa tecaluna lehu andada zalika rabbul alamin وجعل فيها رواسي من فوقها وبارك فيها وقدر فيها أقواتا في أربعة أيام في أربعة أيام سواء, سواء للسائلين ثم استوى إلى السماء وهي دخان فقال لها وللأرض تينا طوعا أو كرها قالت أتينا طائعين فقضيناهن سبع سماوات daha doğrusu faqadahuunna sab'a samawati fi yawmayni wa awha fi kulli sama'in amraha ve zeyyanas samaa'a dunyaa bi masabiha wa hifza zalika taqdirul azizul alim fussilat suresi 9. ayeden 12. ayeye kadar ve bunların tercümesi de belədir ki Allahu Teala buyurub de siz doğrudan Yeri 2 günə yaradana küfr edirsiniz və ona şəriklər, yəni bənzərlər tutursunuz. O ki, aləmlərin Rəbbidir, o yerin üstündə sabit dağları yaratdı. Yeri bərəkətli etdi və onda ruhi istəyənlər üçün tam 4 günə qidaları yerləşdirdi. Sonra tüstü halında olan göyə yönəldi və göyə yerə dedi: Ya öz xoşunuzla ya da məcburi olaraq əmrimə boyun ayın. Dedilər öz xoşumuzla gəldik, yəni itaat etdik. Sonra onları 7 səma olaraq 2 günə yaratdı və hər səmaya öz işini tapşırdı. Sonra da buyurur ki: Biz səmanı çıraqlarla onu qorumaq qoruyaraq bəzədik. Bu qüdrətli və bilənin hökmüdür. Bu ayələrdə bizə nə məlum olur? Yəni Allah təala e, göyləri və yeri 6 günə yaradıb. Lakin burda görürsüz birinci deyir ki, bir ayə necə başdırıldı Fusiletdəki. "De, siz doğrudan Yeri 2 günə yaradana küfr edirsiz. Demək, Allah Taala yeri, yerləri 2 günə yaradıb. Amma sonra görünən deyir, sonra 4 gün qeyd eləyir. Yəni yerə yeri bərəkətli edib, yerdə ruzilər, qidalar yerləşdirdiyini qeyd eləyəndə deyir tam 4 günə. Yəni bunu alimlər təfsirçilər belə izah eləyirlər ki, yeri 2 günə yaradır Allah Taala. 1-ci yeri yaradır. Yəni göydən qabaq yeri yaradır və 2 günə yaradır. Sonra 2 gündə isə digər yerdəki digər ə, məxluqları yaradır. Yəni ruziləri, bitkiləri yerləşdirir ə, yerin üzərinə. Bu da 4 günün tamamında olur. Və sonra 2 günə isə sonra ə e, semaya yönəlir və səmada o zaman nə idi? Buxar idi. Və ora yönəlir və 2 günə də səmanı yaradır. Və beləliklə də yeri göyü 6 günə yaratmış olur. Sonra şeyx deyir ki, "Yevmani xalqa fihema al-arda və yevmani xalqa fihema as-samaa". Və yuman canə fihema bəqiyetu məxluqat. Vəllahu qadirun alə an yəxluqəha cəmiən bi kun fatəkun. Deyir ki, 2 günə yeri yaradır, 2 günə göyü yaradır, 2 günə isə digər məxluqları yaradır və deyir Allah onları hamsını yalnız kun ol sözü ilə yaratmağa qadir idi və onlar dərhal olarlar. Qale ehlül ilmi inallahu subhanahu wa taala yu'awwidu ibadehu bi hadhihi bi hada tariqi ala atani wal hikme liannahu la ya'jizu subhanahu wa taala. El mahli deyir ki şübhəsiz ki Allah bu yolla qullarını tələsməməyə və hikmətli olmağa öyrədir. Çünki o heç bir şeye aciz deyil. Yəni Allah Teala heç nəyə aciz deyil. O bir dənə ol deməklə dərhal hər bir şeyi birdən yarada bilər. Buna qadir idi. Lakin qullarına tələsməməyi, hikmətli olmağı öyrətmək üçün Allah Teala özü də yəni göyü və yeri 6 günə yaratdı istəsəydi bir kəlməyə yaradardı lakin görürsüz ki 6 günə yaratdı və qala əhlül-ilm miqdaru 6 təyyəm ləənəhu leysə fi zəlikə ləvqtə əlamətu leylin və la əlamətu nəhar və bəzi elməhlidə deyir ki 6 gün deyəndə niyə görə 6 gün deyir yəni Bunu nə üçün şeyx gətirir? Yəni demək istir ki, axı gün də, gündüz də var, gecə də var. Niyə görə 6 gün deyir? 6 gecə demir, 6 gündüzlə gecə demir. Məs gün deyir. Deyir bəzi alimlər deyirlər ki, çünki o vaxtı hələ gecəylə gündüz yox idi. Bu əlamətlər yox idi. Aydındır? Lakin nahnu naqul deyir şeyx, lakin biz deyirik. Yəni şeyx deyir ki, sittat əyyam Çünki Allah heç bir miqdara ehtiyac duymur. Biz 6 gün deyirik, Allah Taala dediyi kimi. Və O, Subhanu ve Teala bilir ki, gecə bir həddə bitir və gündüz bir həddə bitir. 6 gün kimi dedi. Amma biz deyirik ki 6 gün. Yəni deyirik ki, çünki o vaxt e, gün, gecə, gündüz yəni yox idi. Biz deyirik ki, Allah Taala necə deyibsə 6 gün, biz də de elə deyirik. Çünki Allah Taala əslində miqdara ehtiyacı yoxdur. O bilir ki, eee gecənin də həddi var, gecənin də bitən yeri var, gündüzün də bitən yeri var və bunu bilə bilə deyib, deyibsə ki, 6 gün, biz də deyirik ki, 6 gün. Aydındı? Ha za'l dilul avvel. Bu 1-ci dəlildir. Yuxarıdakı ayədə Allahın təkliyinə dəhalət edən 1-ci dəlildir. Ayənin başlığında gəlmişdi ki, məərsiz Allah yə yəni məərsiz göyləri və yeri 2 günə yaradan Allaha küfr edirsiniz və ona şərikələr qoşursunuz. Burda bu hissədə birinci dəlil idi ki, Allah Teala göyləri və yerləri 6 günə yaradı. Sonra əs-sani yox daha doğrusu şeyxə ilə davam eləyir. Deyir: "Həzə dəlilül-avvel bu birinci dəlildir. Həzəl-xalqul-azimul-acibul-mutəqən ucidə fi-sitte ayyam." Və bu dəlil də nədir? Deyir ki, bu əzəmətli, qəribə və yəni yerli yerində olan məxluq nədir? O 6 6 günə yaradılıb. 6 günə eee yəni mövcud olub. Allahu qadirun an yujidehu fi lamh al-basar. Halbuki Allah Taala bir göz qırpımında onları yaratmağa qadir idi. Necə ki Allah Taala buyurub: "Və <laughs> mə əmruna <laughs> illə vahidatun kalamh al-basar." El-Qamar surəsi al-Cayda buyurub ki, bizim əmrimiz yalnız birdir göz qırpımı kimi. Yəni birdir. Bunun mənası nədir? Kəlimətun vahidə, la yukarriruha. Yəni bir söz, bir sözdür. Onu təkrar eləmir. Huya kun. Və o da nədir? Həmin o bir, bir söz nədir? Kun ol sözü. Ma yahtac ila tikraruha. Onu təkrar eləməyə ehtiyac yoxdur. Kunis saman və arda yekun kedaliki. Yəni Allah Taala desə ki göy ol göy və yer ol onlar dərhal elə olarlar. Əsani 2-ci dərləyə indi keçirik. Summa stava. Sonra ucaldı. Və hada dəlilun ala en al istiw'a ala al arşə kan ba'da xalq al semawati və al ard. Çünki ayədə bilirsiz də nə deyirdi? bayaq dediyim bayaq ayanın birinci hissəsini oxudum. Yəni onlardan sonra şurküməyəsiz Allaha yəni ə meərsiz göyləri və yeri 6 günə. Bayaq desən 2 günə dedim. Dilim ə, sürüşdü. 6 günə yaradana küfr edirsiniz və ona şəriklər qoşursunuz. Sonra deyir ki sovra deyir ki Suma stawa ala al'rş yani Allahu Taala sonra nə edir? Ərşə ucaldı, ərşə yüksəldi. İndi bu hissəsini şərh eləyir şeyx. Allahu Taala sonra, yəni yerləri, göyləri yaradandan sonra nə edir? Göyə istiva eləyir, göyə yüksəlir, səmaya yüksəlir. Və burada da nə deyir şeyx? Deyir ki, burada işarə var ki İstiva, yəni Allahın ərşə yüksəlməsi göyləri və yeri yaradandan sonra baş verdi. Allahın ərşə yüksəlməsi göyü və yeri yaradandan sonra baş verdi. Amma xalqu'l-arşə, فَهُوَ قَبْلَهُمَا بِخَمْسِينَ أَلْفَ سَنَةٍ. Allahın ərşi yaratması isə onun göyləri və yeri yaratmasından 50 min öncə baş vermişdi. Bu hədisdə keçir. Yəni Allah Taala birinci hər şeyi yaradıb, sonra 50 min il, sonra göyləri və yeri yaradıb. Suma <laughs> stawa ala'l arş, bəmanə ala və irtəfa. Sonra əlşə yüksəldi, burada istiva etdi. Burada istiva etməyin mənası, yəni yüksəldi, ucaldı. Wa hada huwa ahadu ma'an 3 gətdi fil Qurani fi ma'na al-istiva və bu da Qurani-Kərimdə istila sözünün 3 mənasından biridir. Yəni şeyx demək istəyir ki, istiva sözü Qurani-Kərimdə yalnız 3 mənada gəlib, 3 mənada. Huna və məvadi oxra şabihu e, Burada və e, başqa buna oxşar yerlərdə. Wal ma'nayan al-axeran, yəni burada və başqa buna oxşar mənalarda nədir? Bu buna oxşar yerlərdə ucalmaq mənasında, yüksəlmək mənasındadır. Wal ma'nayan al-axeran və qalan 2 məna isə qasada və istəqarra. Yönəlmək və qərar tutmaqdır. Yəni qısa olaraq desək, istiva sözü Qurani-Kərimdə 3 mənada gəlir. Birincisi yüksəlmək, ucalmaq, ikincisi yönəlmək, üçüncüsü qərar tutmaq. Birincinin mən birincinin misalını gördük. Summa stə va aləl arş. Sonra hər şey yüksəldi. Və ya başqa ayə özümüzdən desək, Ar-Rahman aləl arş istəva. Ar-Rahman hər şey yüksəldi. Yaxşı? E, Fa qəsad indi sə qasd yani yönəldi mənasında gələn ayələrə bir misal deyək. Fimi li qouli taala thumma istawa ila səmâ. Sonra səmaya, göyə yönəldi. İla ila ilə gəlir. Yəni ila hərfi cərilə gəlir. Ila səmâ bu yönəlmək mənasındadır. Bəyəq ki bəyəq bir ayədə də biz bunu əslində oxuduq misal belə bir misal gəldi. Sumasta va ila sema'i wa hiya duxan. O ayədə. Və burada Bəqərə surəsindəki ayəni misal çəkir. Ey qasəde ilayha wa amida ilayha. Burada deyəndə yəni səmaya yönəldi. Səmanyı qəsd etdi, yəni ora yönəldi. Aydındı? Necə ki bayaqki ayədə Sumasta va ila sema'i wa hiya duxan, fa qala laha wa lil ardi tina. Necə gedir ki, ki, sonra səmaya yönəldi və o küstü halında idi. Sonra isə nə dedi? E, göyə və yerə dedi ki, gəlin, yəni əmrimə tabe olun. Adındır, yəni yönəl burda yönəldi, yönəldi mənasında da sidə var. Və istiqrar üçüncü mənası isə istiva sözünün Qurani-Kərimdə istiqrar, yəni qərar tutmağın mənasıdır. Fiqoulihi Taala: "Sümma zikuru ni'matir rabbikum izastawaytum alayh." Buna da misal Zuhruf surəsi 13-cü ayədir ki, Allah Taala minik heyvanlar barədə buyurur ki, minik barədə buyurur ki, sonra onların belinə qalxıb qərar tutduğunuz zaman Allahı, Allahın nemətini zikr edin zikrə dərsiniz, zikr edin. Aydındır, yani burada fikir verirsiz. Izəstəvətum alayhi ala ilə işlənir. Yəni üstünə çıxdığınız, qalxdığınız və qərar tutduğunuz zaman. Izəstəqrarətum. Yəni əgər üstlərinə qalxıb qərar tutsanız. Fəl-ayətu fi hədəlīlun aləttisəfər rabbi subhənahu və təala bi sifətil istiwə. Yəni bu üç mənanı biz öyrəndik. Deməli Qurani-Kərimdə istiva sözü üç mənada gəlir. Yüksəlmək, yönəlmək və istiqrar və bizim bu dəlil olan ayəmizdə 7:54-də hansı ki bundan artıq ikinci dəlildir biz oxuyuruq. 1-ci Allahın göyləri və yeri 6 günə yaraltması idi. 2-ci isə nədir? Onun hər şey yüksəlməsi idi və bu dəlil dəlildə məna nədir? İstiva sözünün mənası nədir? Məs yüksəlmək, ucalmaq mənasındadır. Sonra istiva sifətindən yenə də qısa olaraq danışır şeyx Allahın hər şey yüksəlmək sifətindən o hələ hiya zatiyyə am fiiliyə deyir ki bu sifət istiva sifəti zati sifətdir yoxsa feili sifətdir? Və kim ki Allahın sifətləri barədə biraz nəsə öyrənib, nəsə eşitib, nəsə keçibsə bilir ki Allahın sifətlərini alimlər ə, zatı və fəili sifətlərə bölürlər. Zatı sifətlər odur ki, Allahın zatına aidddir, ondan ayrılmır. Həmişə əzəli, əbədi, ondan ayrılmır. Həmişə Allah təala o sifətlərlə vəsflənib. Aydındır? Elm kimi, qüdrət kimi və s. Lakin fəili sifətləri isə vaxtda və daha doğrusu Allahın istəyinə bağlı olan ə, sifətlərdir. Allahın istəyinə bağlı olan sifətlərdir və onlar yəni yəni vaxt, vaxtla da əlaqəlidir. Yəni Allah istədiyi vaxt onlar olur, istədiyi vaxt olmur. Allah istədiyi vaxt istiva eliyib. Aydındır? Əvvəl ondan əvvəl istiva etməmişdi. Yeri göy yaradandan sonra Allah Taala istədi və istiva etdi. Bu onun feili e, sifətlərindəndir. Aydındır? Və feili sifətlər e, çoxdur. Allahın e, sevinməsi, məsələn, Allahın gülməsi və s. hətta Allahın danışması da bir cəhətdən e, feili sifətdir. Yəni Allah istədiyi vaxt danışır aydındır. Və bu əslində biraz ə, geniş və ə, elə də asan olmayan mövzudu keçmək üçün inşallah bu mövzuları da geniş geniş şəkildə ə, götürərik. Lakin bunu bilmək lazımdır, bizə lazımdır ki, istiva sifəti, Allahın əlşə şey yüksəlmək sifəti nədir? Fəil sifətdir. Yəni Allahın istəyinə istəyindən aslı olan, yəni istəyin istəyi ilə əlaqədar olan sifətdir. Ləyennehu qala thumma istawa. Nə üçün? Buna dəlil nədir? Çünki Allah təala buyurur ki, sonra istiva etdi. Sonra yüksəldi. Yəni xalqa semavati vel arda thumma istawa, yəni göyləri və yeri yaratdı, sonra yüksəldi. Fə hiya sifətun fiəliyyə. Yəni burada sonra zaman bildirir də. Yəni əvvəl istiva etmiş değildi. Aydındır? Allah istədi və istiva etdi. Fəyə sifət-i fiiliyyə, bu ikinci dəlildir. Və bu deyir ki, fe'li sifətdir. Və bu Allahın istiva etməsi də nədir? Bizim ikinci dəlilimizdir onun təkliyinə. Əs-səlis, üçüncü dəlil. Yuğişi ləylən-nəhar. Allah təala ayənin davamında buyurur ki, Allah gündüzü gecəylə bağlayır, örtür, bürüyür. Və fi ayatin okhra tulcu l-layla fi n-nahar wa tulcu n-nahara fi l-layl. Başqa ayədə Əl-İmrân surəsindəki 27-ci ayədə Allah təala buyurur ki: Gecəni gündüzə salırsan, gündüzü də gecəyə salırsan. Yəni Allah təala gecəni gündüzlə əvəzliyir. Əl-laylu Al-lail yaghsha an-nahar. Gece gündüzü bürüyür. Fatasiru ad-dunya muzlima wa ad-dunya qaranliq olur. Wan-naharu yaghsha al-lail fatasiru ad-dunya munira. Gündüz isə gecəni örtür və dünya işıqlı olur. Hədə delil-us-salis. Bu Bu ayədə olan üçüncü dəlildir. Allahın təkliyinə dəlalət edən üçüncü dəlil üçüncü ayədir. Ar-rabiə 4-cü dəlil. Yatlubuhu hasisan. Səriəən. 4-cü onlar bir-birini, yəni gecə ilə gündüz bir-birini tez əvəzliyir. Təqib edir. Bir-birinin ardınca gəlir hər bir kəs digərini istəyir onlardan hər biri o birisini təqib edir fəllə illə yədrikü'n nəhara və'n nəhəru la yədrikü'l leyl nə gecə gündüzə çatır nə də gündüz gecəyə çatır onlar tez bir vaxtda bir-birinə əvəzliyir eyni vaxtda olmurlar və dəlilul xamis 5-ci dəlil və şəmse vəl qəmər və'n nucumə musəxharat bi'amri Günəş də, ay da, ulduzlar da onun əmri ilə tabe olublar. عرفنا بعض الحكم من خلق الشمس ومن من خلق الشمس والقمر لكن النجوم لاي شيء لاي شيء خلقها الله سبحانه وتعالى. Və burada şeyx deyir ki, biz günəşin və ayın yaradılmasında olan bəzi hikmətləri bildik. Lakin ulduzları niyə Allah Taala yaradı? Yəni Allahın ulduzları yaratmasında hikmət nədədi? Khalaqa Allahu subhanahu wa taala litakuna alamatin yehtada biha və zinatan lis-sama'i və rujuman liş-şayatin. Allah Taala ulduzları 3 şeyə görə yaradı. 3 hikmət var burada. Yəni 3 məqsəd var. Birincisi ulduzların əlamət olub yol göstərməsi üçün. Yəni insanlar səfərdə olanlar, yolunu azanlar və s. ulduzların yerlərini bilərək nəyinlər yollarını tapsınlar, səfər eləyə bilsinlər deyə. Və bu əvəlkı vaxtlarda lap aktual idi. Bilirsiniz ki, çünki insanlar ulduzlarla ə e, orientirlərini, yəni ulduzlarla götürərdilər e, gəmidə yola çıxanda, karvanla yola çıxanda və s. Bu 1-ci yol göstərən. Wazinata lis-sama. 2-ci məqsəd nədir? Göyün bəzənməsi. Səmanın bəzəyidir ulduzlar. 3-cü isə rucuu məlliş heyatin şeytanların daşlanması. Yəni bilirsiniz ki Allah Taala-nın əmri ilə mələklər şeytanları ulduzlarla vururlar, onları yandırıb e, onları yandırırdılar. Nə üçün? Onlar qalxıb vəhyi oğurlamasınlar deyə. Ələləhül xalqu vel əmr. Şübhəsiz ki, həqiqətən yaratmaq da əmr etməyi də Allah'a aiddir. Ləhül xalqu la yüşarikehu fihi ahad. Yaratmaq, xalq ona aiddir, yəni yaratmaqda onun heç bir şəriki yoxdur. Huvel məlikulə. Onun sahibi, yaratmağın sahibi Allahdır. Və lehul əmrü. Əmr də onu ona aiddir. Qədərən və şərə. Həm qədəri, əmr, həm də şəri əmr al-amr al-qadariyyu wal-amr ash-shar'i. Fal-amr ash-shar'i huwa at-taklifu war-risalat. Shar'i amr nə, nəyə deyilir? Yəni Allahın əmri iki yerə bölünür. Birinci qədəri, ikinci şəri. Birinci başdırıq şəri edən. Şəri əmr deyəndə nə nəzərdə tutulur? Allahın göndərdiyi risalələr. Onun bizə verdiyi əmrlər. Quranda və sünnədə verdiyi əmrlər, təklif, yəni bizim boynumuza qoyduğu təkliflər, vəzifələr. Aydındır? Buna deyilir şəriə əmr. Namaz qıl, zəkat ver, zina etmə və s. Bunlar şəriə əmrlərdir. Wal amrul qadari qadaəuhu və qədəruhu fil kawn. Qadar əmr isə bütün kövündə, bütün kainatda Allahın qəza və qədəridir. Aydındır. Allahın qəza və qədərinə yaratdıqları, əmr edib yaratdıqları əsər bunlar olur Allahın qədəri, əmri. Qavluhu jəll zikruhu, tebarakallahu rabbul alamin. Bu ayənin bilirsiniz ki, bunlar hamsa ayənin şərhidir və ayənin sonunda Allah təala buyurur ki, tebarakallahu rabbul alamin. Bunun mənası nədir? əsna alə nəfsihü subhanəhu və təala bi hādihil cümlə bi cümlə ilə allah təala özünə səna edir vəl bərəkətu fil lüğə çünki deyir təbāraka allah bunun mənası nədir təbāraka allah sözünün deyir ki vəl bərəkətu fil lüğə lüğətə ərəb dilində bərəkət sözü əzziyədə ziyadətü şeyi və namā'uhu ziyadə deməyidir çoxalmaq deməyidir bərəkət sözünün mənası çoxalmaq deməyidir bir şeyin çoxalması və artması böyüməsi. və tebarakallah tebarakallah sözünün mənası nədir? Yəni sən deyəndə ki tebarakallah kamul subhana ve ta'al. Yəni Allah kamil idi demək istirsən. Allah kamil idi demək istirsən. Lahul kamalu kullu min jami'il vucuh.dirsən ki bütün kamillik Bütün yön, yönlərdən olan, bütün tərəflərdən olan kamililik Allah'a aiddir. Bu mənası budur Tevarak Allah sözünün. Wa hadihi al-kalimatu tebaraka la ta'ti illa bi lafz al-madi wa la tusta'mal illa fi haqq Allah al-azza wajel. Və bu söz, tebaraka sözü yalnız keçmiş zamanda gəlir. Yəni ərəb dilini bilənlər bunu bilir ki, tebaraka keçmiş zaman ə e, form felin keçmiş zaman formasıdır. Yalnız bu formada gəlir və yalnız Allah barədə istifadə olunur. Ancaq təbərakəllah deyə bilərsən. Təbərakə fulan, filan kəs təbərakə deyə bilməzsən məxluqlardan. Yalnız Allah'adirsən ki, təbərakəllah. Və həl udə bil bərakəti lənsani və keyfə zəlik? Və sonra şeyx deyir ki, "Bəs insan üçün bərəkət duası olunur, yəni bərəkət istənilir. Əgər istənilirsə, bu necə olur?" Fələ cavabı: "Əd-dua bil-barakəti lil-insani cəiz. İnsana bərəkət istəmək icazəlidir. Və keyfiyyətu həkədə və onun formasında belədir. Barakallahu lek. Allah sənə bərəkət versin. Au barakallahu aleyk. Allah sənin üzərinə bərəkət versin. Və hada'l-amru mubarak." bədirsən ki bu iş məsələn mübarəkdir. Aydındır? Yəni dua eləmək olar bə bərəkət, həmişə barəkallah fik də deyilir. E, burada şeyx gətirdiyi 2 2 cürdür. Barəkallahu lək bir də barəkallahu aləyk. E, sonra deyir ki vallafzatu şayiatu beyne amme'tin nas. Və heyə mburukun alə fulanın kədə. Ləfzə xatiə. Və burada şeyx geniş yayılmış yəni avamlar arasında yəni şəri elmi olmayanlar arasında geniş yayılmış bir xətaya, bir səhvə işarə eləyir və deyir ki, insanların, avamların arasında geniş yayılmış məbruk filan kəsə məbruk demə, demələri, deyir, xatadır. Yəni məbruk xatadır. Təbrik eləmək istəndə mubarak deməsən. Necə ki biz də Azərb Azərbaycancada mübarək deyirik. Aydındır amma Ərəblərin cahilləri çox vaxt məbruk deyirlər. Əşiq də deyir ki bu söz xatadır. Bu mu xalifetun lil istimalis sahiha lughatan. Və lüğətdə düzgün istifadəyə ziddidir. Yəni bu belə formada istifadə olunmamalı bu söz. Fə məbrukun fiili bərak. Bərəkə. Deyir ki məbruk sözünün feili bərakdir. Baraka. Baraka nə mənasıdır? Dəvənin oturmasına deyirlər. Baraka, yəni dəvə oturdu. Aydındır? Bərəkətlə bunun heç bir əlaqəsi yoxdur, məbruk sözünün, baraka sözünün. Əmma mubarak, fə fi'luhā bāraka. Mubarak isə mubarak. Nədir? Bāraka sözündəndir. Görürsüz, bərəkəllahu lek. Allah sənə bərəkət versin və sən nə olursan مبارك مبروك يو عدن فلا تستعملوا مبروكا ولكن استعملوا مباركا فشيخ دير مبروك سوزن استفادة لمن مبارك سوزن استفادة لين. أما فعل مبروك فهو بركة بايغ ديديك مين مينة مبروك سوزي سا بركة فعل يعني دمانين اتر مصنا والعامة يريدون بقولهم مبروك عليه أي بورك عليه dir avamlar, cahillər. Məbruk aleyh deyəndə demək istəyirlər ki ona bərəkət verilsin, yəni Allah bərəkət versin. Aydındır? Lakin nahum yuxtoona fi'təbir, lakin onlar bu sözün deyilməsində, formasında xata edirlər. Fahum yuriduna dua, dua lahu bil bərəkə. La yuriduna dua aleyhi bil bəruk. Onlar deyir ki ona bərəkət duası eləmək istəyirlər buruk duası oturmaq duası eləmək istəmirlər. La yuriduna haza abadan. Heç vaxt bu, bu mənanı qəsd eləmirlər. Lakin təəbiri xata. Lakin onların təbiri xatadır, səhvdir. Fə yuqalu barakallahu aleyk. Və hada alayhi mubarak. Nəcah mubarak. Zəvaç mubarak inşallah. Bədir ki belə deyilməldi. Barakallahu aleyk. Bu ona mübarəkdir və ya yəni uğur qazanmağın, məsələn, imtahandan keçməyin mübarəkdir, evlənmək toy mübarəkdir. Belə deməli. Amma qauluhum az-zavaj mabrukun və najaah mabrukun fə xata lima qadimna. Lakin deməkləri ki, toy məbrukdur, nə bilim imtahandan keçməsi və ya ümumiyyətlə uğur qazanması məbrukdur. Bu deyir xatadır və biz bunu yuxarıda qeyd etdik və sonunda da rabbul alamin mənasını deyir. Subhanəhu və təala. Fə la yəxricu al-rububiyyətihī şey'un min xalqih. Və bunun rabbul alamin də bilirsiniz mənası aləmlərin rəbbi, aləmlərin rəbbidir. O deməkdir ki, onun rəbliyindən, rububiyyətindən heç bir şey, heç bir məxluq kənar çıxmır və çıxa bilməz. Və bununla da bugünkü dərsimiz yekunlaşır. Vallahu əlam. Və sallallahu sallam, ələ nəbinə Muhamməd.